görürdük ki içime təsənib samavara qoydurub ora, kurur, hə, kurur kuya. Uşağı da yoxlar, uşağı da gün üstünə plasa. Gün uşağın təpəsindən vurur, birinin rəyə belə gedir, birinin belə gedir. Özü orada çay, kofi, hərbisə komandir, hər də gəlir, gedir ora. Yalandan quruq bucağını tutdurlar, çalırlar içəri, başdasılar qaldı elə bu yerində. Hikmət Həsənovun vəzifəsi artır. Onun vəzifəsi artmalıdır. Tərtər işi üzrə zərər çəkmiş hərbçilərdən biri olan Vasif Ağayev kanalımıza müsahibə verib. Onun sözlərinə görə gördüyü işgəncələrdən sonra fiziki olaraq hələ də tam sağalmayıb. Buna görə də əmək fəaliyyəti ilə məşğul ola bilmir. Deyir ki, bundan əlavə psixoloji vəziyyəti də ürək açan deyil. Belə ki, hələ də gecələr işıqlar sönülü olduqda yata bilmir, bəzi hallarda yuxudan hövnak oyanır. Vasif Ağayev nevroloji problemlərinin artması səbəbiylə ailəsindən, övladlarından da ayrılmaq məcburiyyətində qaldığını bildirir. Daha ətraflı zərər çəkmişin öz şəhərində. O valideynlər orada qapını qırırdı şeydə. Hərbi qubbaqda da yüzüb cəmat üçüb balalarına. Bizi də burada döyürlər, mələdirlər. Sonra ki, bu gəldik, bu cüzi Cəfərov izlədik, haqq ədalət özüyüm, bizi gətdiləri həmən təzən cənə qaydırmır. Bu varanakam indirilə gətdiləcək. İstansı mincə çevirdim. Gətdilər orada uşağın gözünü açdı, uşaq hamısı şebinliyə duz kimi yağlayır. Daşıya çıngıldaşdı, uşağın gözü ışıqlıq açdı. Duz kimi yağlayır, lahə pərverdəcək. Millət qıraqdan, bıcaqdan baxandan. Nəsə təzimizə dedilər ki, gözümüzü açdıra, sərbəst şəkildə fırranı, göz açın. Bizi həmən bağ o göz açıq formada, bizi yığırdı o hikmət Həsənov plasa, öz otururdu kurulkada. Bizim gözümüz açıq idi şeydə, bu işgəncənin sonundaydı, həmən bu 7-8-ə gələndə. Gələndə otururdu, görürdük ki, hikmət Həsənov samavara qoydurub ora, kurulkuya. Uşağı da yığırlar, uşağı da gün üstünə plasa. Gün uşağın təpəsindən vurur, birinin rəyə belə gedir, birinin belə gedir. Özü orada çay, kofi, hərbisə komandir, hər də gəlir, gedir ora. Vusan Ələkbərov, ondan sonra komandir vardı, bığlı belə. Nə idi onun familiyası? Onlar idi, hərbisə komandiri də gəlib gedirdi bunları ilə. Bakıdan gələndən sonra o qubaqdan da, o hərbi polisdən gələndən sonra. Təzədən bax, bu həmən yenə mən idim, Allah fədəv Rusu idi. Gördülər ki, vəziyyətimiz yaxşı deyil. Həmən gördülər ki, bizim vəziyyətimiz o vəziyyət deyil də, biz təmiz pis avurda, qıça şişi, üst şişi. Təzədən bizi oradan bir də gözümüz açıq deyil onda. Samtarkalara yığdılar, 6 dənə samtarkaydı. Bizim Mərdüşavana təzədən şeyə göndərdilər. Nədir, Sarcalya qospitala. Orada bir 10-15 gün qaldıq, həmən o qospitalda. Malicə aldı, başımızın üstündə ələflamatlar dururdu. Məsəl üçün, deyirdilər ki, bunlar mesestralara deyirdilər ki, bunlar barəhət qazanıb gəlmişlər, bunların günahı yoxdur. Bunlar sərbəst şəkildə işinlər. Evə zəng elədim, yoldaşım gördü. Mənim səsimi eşidən ki, başladı ağlama, danışan mədi, təzədən mənim də xəbərim yoxdur, kənd bizdədir, gecə günüz bizdədir, gələn vasifdən bir xəbər yox. Təzədən yoldaşımın əlindən əmm oğlu alıb telefonu mənimlə danışıb ki, ay, haradasan, nətəsən, mən də qayıt demişəm ki, mənə başqa sorğu sualı verməyiniz? Mən filan yerdəyəm, Sarcalda qospitalda. Təzədən onun səhərsi, həmən vaxtı mən tutulan vaxtı, mənim daim rəhmətə gedir. Mənim anam öz qardaşının dəfinini yaddan çıxardır, getirir. Ancaq bütün günü mən axtarır. Ondan sonra səhər açıldı, səhər açıldı, mağam getdi, mağam, hamısı gəldilər, görüşü belə verdilər, vermirdilər. Mağam dedilər ki, həmən qospitalda, təzən sənin valideyninlə görüşə başı bağlı şey deyəcək. Dedi, mən sənlə danışsan, canı papovunu, mən yəni anam orada çatdı görərdə, bərbaşdan deyin gələn ki, yoxdur burada, çısından geçsin. Aparım filan, göz bağlı mənə anamın qabanı nə aparırsın?
ürək partlayırdı. Təzən oran polkovnik dedikcə, cəmatı gözü bağırır onun qabana, nə aparırsa anasının valideyni. Aparın sərbəst şəkildə, qoy görürsün. Təzən gözü açıq aparırsa, yenə də başımızın üstündə avtomatdır. Deyil ki, başqa qeyri-qanuni sual cavab olmaz. Nətər deyərlər, heç faşistlər də elə olmaz, nə? Cənə də üzr istəyirəm, Azərbaycan xalqından, sizlərdən. Yəni, toxum bir ucun yuxa yerlə sağlanıram, bir ucun da damağa. Elə bilirdin ki, ağzında qranat partlayırsan. Dişlərin elə bilirdin, tökülür. Sonra əlin belə ağzına vururdun ki, qolunu belə, əlin belə bu fasonda bağlı olur. Belə-belə elirdin ki, o dişlərin yerində. Adam vardı ki, o toxum şeyini görəndə elə bilirəm, bura çatanda lom salırdılar ağzına. Mənim ayağım şiş idi. Mənə dedilər ki, o korpusun tıbbi xidmət rəisi var idi. Dedi ki, mən hər çəkildim ki, uşaqların danına ki, evi buradan uşaq, bir partiyə uşaq bıraxırlar getmək. Ki, mən hər çəkildim ki, dala uşaqların arasına girəm, çıxam gedim evə. Ayağımı şişdi görsələ, bıraxmayın. Deyirdilər ki, bu vəziyyətdə valideyn üstünə nətə bıraxırsın. Təzdən məni gördü bu tıbbi xidmət. Dedim, bunu da ayrın. Bunun qıçası işin, bunu bu vəziyyətdə hara bıraxırsın? Bizi uşaqları bıraxdılar, nə qədər uşaq bıraxdılar. İnan Allah, uşaq imkan verməli ki, o MBM-in qapısı açılar. Uşaq divardan turlanırdı. Hə, bu bir şeydən canları qutara gəlir. O dərvazı açılınca orada 5-10 nəfər uşaq qaldı. Qalan hamısı divardan turlandı, çıxdı, getdi. Bizi onlardan bir 12-ci partiyaya bıraxdı. Alırlar, nəncəyə məhzələr, gözümə yuxu getmiş. Gördüm, atam maa bıraxdıya hərif gətirir. Ki, bu atın min, get mamanın yanına, maman təhdildə səni gözdür. Onu bir də gördüm ki, məni çağırır, məni kimsə oyandır ki, dur. Gedirsən evə, getdim, ayağa patinka girəb, ayaq şişib bu boyda. Yalanın elə patinkanı keçirdim, biraz qıyım bağladım. Getdim elə maşına, o ağzına minə. Mama da zəng edirdilər ki, oğlumu yola salırlar, gəlir. Yol pulusun yadını verə biləsən, mama deyirdim. Ana bu da deyir ki, nə olur olsun, verəcək, gəlsin. Təzə mən apardım, bu istansımın getirdə körpü var, körpünün altından qumbin dedilər bir taksiyə. Taksi şoförünə deyirəm ki, bir ay 20 gün sigaret, su içməyə, çəyməyən adam. Taksi şoförünə deyirəm ki, daim abi sigaretim, ma belə, abi kişi mənlə niyə belə danışır? Kişi mənlə bizim qapıya kimi el ancaq, deyir, suyun yerini göstərir, sigaretin yerini. Akaysa da taksi şoförünə deyirlər ki, sən bunu danışırsan, sən atacaq, sən izləyir yollar. Bundan bir dənə söz şeylə. Kişi qapıya düşəndən sonra danışdı. Dedim, day Allah, mən evdim, sən lalsan. Anam mənim qabama iməliyə gəldi ki, Allaha şükür ki, sən sağ-sağmaq gəldi. Ondan sonra bir kurs müalicəyə getdim də dalın gətirib gedənməliyə. Həkim dedi ki, yaxşı ki, sən karpozinyon xəstəliyidir, nə deyil. Deyir, yaxşı ki, ondan deyirsən, amma getdikcə ona çönə bilər. Bu müalicə ilə onun qabağını alacaq, amma kəsilmək ümidi yoxdur da. Amma müalicəni kəsmə. Mən də bir kurs getdim, ikinci kurs. Mən bu dəqiqə evdə bizdə işıq keçmək gəlir. İşıq keçən kimi elə bilirəm ki, o adamlar yenə o hadisə baş verir. Bir neçə dəfədə elə qışqırıb durmuşam yuxudan. Yoldaşım üstümə sütür ki, valideb ki, özünə gəl. Ya da getdikcə də həmin nevrologiyadan pozuntu oldu deyən ya da aləmlə də aralaşıb, aləmlə dağıldı getdi. Bax, halsız olam ondan sonra heç bir dənə iş görəmirəm. Halsız da şey getsən deyə sənin ələyin ayağın əsir sən. Mətuf yazıb göndərmişik. Bu, Mətuba Müdafiə Nazirliyindən cavab gəldi ki, rayon hərbi komissarlığından elə bir cənə ki, şey al göndər. Bura hərbi qospitala göndəriş.
Dedi, sana ekibiriz lazımdır. O ekibirizlə orada əvvəl yatdığın yerdə o şeydə işgəncə vaxtı aldığın zərbələrdən o kağız olmalı ki, biz de ona əsasən yazaq, göndərək bura şey, hərbi qospitala, səncə orada həkim komissiyasından keçir. Məktubu da var burada mənim sənədlərim içində, o Müdafiə Nazirliyinin göndərdiyi məktub. İndi böyün, o gün getmişəm Sarcalıya. Sarcalıdan deyiblər ki, bütün sənədlər yığıb arxivi vermişik bura. Bura qospitala, papalini. Böyün təzdən gəlmişəm, oraya ərcə yazmışam. Dedilər ki, sənəd üstündə məktub şəklində poçta göndərəcək, poçtla götürər. Dedi, yəni tapacıyı biraz uzun müddət çəkən şey olur deyil. Hamısı burada arxivdə, dolmağına arxivdədir. Burası deyir, o getməlidir qərərgaha, möhürlənməli, möhürdən keçməlidir. O peçətdən malda sağ verilməlidir. Mənim bu vəziyyətdə işə çağırmışdıram bu yaxınlarla. Kim? İşə bərpa etsin. Getmişəm bu vəziyyətdə, bax bu əsən vəziyyətdə getdim Bərdəyə korpusa. Korpusa mənim əlimə kağız verdilər. Sənət topladı. Özüm qəsdən getdim bu sənətləri topladım. Sənətləri topladım. Gəncə boynuna götürməli. Ki mən bunu keçirəmməli. Məmurlara mənim inamım yoxdur. Bu, hansı ki bu vəzifə başında oturanlar var. Bizlərin başının altına yastıq qoyanlar. Mənim onlara inanmıyorum. Mən indirim bu saatda şifanelde öz formamı. Təzə mazlanmış patinkam, papaq, hamısı da öz qaydasında açılmış formadadır. Bizlərin başının altına bu yastığı düzə-düzə bu hara gedir. Bax, mənə bu, bax, bu ziyan deyəm, günü-gündən, ay-aydan. Yalandan quruq bucağını tutdura çalırlar içəri, başlasılar qaldı elə bu yerində. Hükümət Həsənovun vəzifəsi artır. Onun vəzifəsi artmalıdır. Yedə mən həyatımdan bezmişəm. Həmi sağlamlığım üzbatından, həmi maddi cəhətdən. Bir yerdə işləmirəm, bir maddi çörək qazanamirəm. Bunlar öz ailəsi, uşağı, balası yanında, balasını vaxt-vaxtında iyilir, qoxluyur, bağrına basa bilirəm, onu mən eləyə bilmirəm axı.